Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində Hündür Quru ərazisində marşrut dayanacağına 50-60 metr məsafədə yerləşən 120 kvadratdan ibarət 2 mərtəbə, 4 otaq, 6 qaraj, yeni tikili həyət evi çəkib təqdim edirəm. Gördüyünüz kimi evimizin çöl fasad görünüşüdür. Burada yerləşir qaraj hissəsidir. Maşın saxlamaq üçün belə geniş bir həyəti var. Burada qarajın alt hissəsində yay mətbəx etmək üçün geniş belə bir otaq mövcuddur. Birinci mərtəbənin bu hissəsində sanuzel qovşağı düzəldə bilərsiniz. 4 otaqdır, yeni tikilidir. Xırdalan şəhərin Hündür Quru ərazisində yerləşir. Evə daxil olduqda sol tərəfdə geniş kvadratda belə bir mətbəx hissəsidir, 120 kvadratdır. Pəncərələrin qarşısı açıqdır. Satış qiyməti 92 min manatdır. Burada isə 3 yataq otağı yerləşir. Sanuzel qovşağıdır və bu da bir digər yataq otağı. Burada isə geniş kvadratda bir qonaq otağıdır. Pəncərəsi öz həyətinə baxır. Satış qiyməti 92 min manatdır. Real alıcı olarsa evə baxdıqdan sonra qiymətə razılaşma olunacaq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.